fikir verirsinizsə, bu neçə ildir Dağlıq Qarabağda, Şamiyan rayonunda və indi gördüyümüz Labuqov rayonuna görə bu rayondan erməniləri Azərbaycandan qovlaya bilər. Vay keçdi, vay keçdi. Bana keçdi. Bakıdan gələn milli ordu var. Hı. Hamısı bir-birinə. Xəstəxanələr bağlı. Necə olub ki bir-birinə? Elə bil deyib parol. Parola geçir. Bağlıdır. Atıb. O birisi qapıdan çıxan kimi, bu birisi aşağıda duran. Siz ehtiyatlı olun, əmalı. Sizin qrupada hansı ki milli ordudan Bakıdan gələn milli ordu var. Həmin Bakıdan gələn milli ordunun içərisində 90 nəfər, mərfət uşaqlar, ən 90 nəfəri, 70 nəfəri. Hamısı Ayazın özününküdür. Onlara prikaz verilir, erməniyə güllə atanı vurur. Sizin uşaqlardan 4 nəfər iyi çıxmışdı Bakıdan gələnlərdən. 4-ünü də sənə vurdular. 4 nəfər iyi çıxmışdı, 4-ünü də vurdular. Həmən o 4-ünü də erməniyə vurdular. Onları da vurdular. Komenda sadı amiləviyyət elədilər, özləri özlərin qırdılar. Hakı, burada Ayazın mafiyası qırır zaman. Həzələ Sampasakı qırır zaman. Ya bəs deyib bir belə dözmək olmaz axı. 60 dənə gülləyinə gönləri beterin zamanı. Düzdür beterini dağıtmışıq. Beterin evi yıxmışıq. Amma da bizim 2 dənə əcda kim oğlanımız yaralı. Bak, olmaz ey bu. Ayazı Həzrə Tabbas haqqı ayazı. Bu haqqı cəzabı bir hafta vaxt verirəm. Bir hafta ki bu haqqı cəzabı tutarmasa. Ayazı mən özüm gülləyəməsəm oğlaşım. Bəs mən gəlim sən axı gizlədəsən. Olmaz axı tutmanın tutarsın. Belə olmaz axı. Başta 1000 dənə erməni sən 1 dənə də onu düşün vermərəm ey bəs. Qabili nəsə? Qahrını vermək olmaz. Bomba deyən bomba vermək olmaz. Ay, sən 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 hava. Allah qalq qurban olum, onlara gələn qadana maliyyət ayaq. Bir gözlədik, gəldilər, qovuşdular, getirdik. Qoca deyil, bir gündür. Dedim ki, gündür. Bilmirəm. O ev dağıldı, dağıldı. Dağılmadı. Səni burada damasın içində çəkəyəm. Dedim ki, qoca. O ev dağıldı, dağıldı. Dağılmadı, səni gülləliyim. Qoca dedi ki, bizdə komandir yoxdur. Amma oğlu, biz 7 qardaşıq. Qoca dedi ki, 4 nəfər verir. Özündən 2 nəfər götür, bizi pakirivat elə. Pakirivat elədi axşam. Getdilər, evi dağıtdılar, 3 dəqiqə çəkmədi tovba. Evi dağıtdılar, ermənilər evə tərəf yürüdülər. Qardaşa bir 15 nəfərdə biz çəkdik yolun ortasına. Neydi də qoymurduq götürək. Yemmişdi ki, aşağı. Alt tərəfdən ev var, qırana sanıyor. Yemmişik ki, heç olmasa o evi dağıdaq. Səhərdə onlar bu şey zaftırıq edirlər. Səhər yemeğini oturur. Qırana sanıyorsun, 2 tanəsini atmışıq partlamıyor. Dünən gecədə ikisini atmışıq partlamıyor, üçüncü partlayır. Gündə ikisini atmışıq partlamıyor, üçüncünü atmışıq, üçüncü partlayır. Axı, 6 qırana sanıyorsun verib bizi ümit edib, onun ikisi partlayacaqsa, bir də o 2 tanə partlayanı verir, nə olar? Dəkdəkəli onun ikisi partlayacaq. Alıb bir dənə Qabilin tükünə dəyinməz bütün Azərbaycan, bütün Ermənistan. Qabadan 4 ildə erməni qırır, bəs bunu gülləyə vermək olur. Qaşa!
Tamam. Məsləhət bax belədir ki, Bakıdan gələn 18 milli ordunun uçaqlarının içərisində çoxu yaxşı olandı demirəm. Amma onların içərisində pis olanlar var ki, hansı ki, ayazın özünü frikadınla işləyirlər. Qırdırırlar cəmatı. Heç bir söhbətsiz, zatsız, heç nəsiz özləri özlərin atır. Orada pazbarası çox söhbəti yoxdur. Çaldaş bu pislatı qoyub geri qayıtmalıdır. Çaldaş bu papağı qoyub geri qayıtmalıdır. Andrajdan ki adama mən o da o adamın silahın, paltarın, formasının hamısını gətirirəm, təbir verirəm. Ax, mən onu təbir verməli deyirəm, Sarı Qurbanov. Qoyub gediblər ki? Qoyub, hər bir şeyi qoyub gediblər. Nəyə qoyub? Hər bir şey. Ağ maskalatları, bax, veçmiş o görürsənmi? Veçmiş onun içərisində onların qumqumaları, magazinləri, kuşlatları, maskalatları, ağ maskalatları, zimni maskalat. Hansı ki, Şuşada deyir, özgün gözündən görürsən ki, qar yağır. Hər bir şeylərin ortasında, Sarı Qurbanov. Bir dənə təklifim var. Əgər Azərbaycan Respublikasının rəhbərləri Şuşa rayonunun xalqına kömək eləməsə, erməniyə qalib gəlməkdən örtəri, kömək eləməsə, Allahıma and olsun, bax, elə and içirəm. Bütün Azərbaycanda olan nə qədər rəhbər, işçilər var, heç birindən keçməyəcək Şuşa əhli. Bəs nə? Gəlim sən axı gizlədəsən, olmaz axı, mutlananım, bax. Nə belə olmaz axı? Bəs, 80.000 dənə erməni bilə sən, bir dənə onu tükümür erməri, meyvə. Bəs, qabili nəsə, bax onu vermək olmaz. Olmaz ya, soba vermək olmaz. Ay, zətən ona bax. Allah, sağ qurban olum, onlara gələn qadanı müalicət ayalım. Biz gözlədik, gəzlər, doluşdurlar ki, qoca dediyi gün, dedim ki, gündür, bilmirəm, o ev dağıldı, dağıldı, dağılmadır, səni burada zaman sözündə gəlir. Sadi, sənim bəyə hoş gəlir. Dedim ki, qoca, o ev dağıldı, dağıldı, dağılmadır, səni gülləliyəm. Qoca dedi ki, bizdə komandir yoxdur, həm olur, yetdi qardaşım. Qoca dedi ki, 4 nəfərdir, özündən 2 nəfər dedi, bizi fakirivat edir. Fakirivat elədi yaxşı. Dedilər, evi dağıtdılar, 3 dəqiqə çəkmədi qovma. Evi dağıtdılar, ermənilər evə tərəfi yürüdülər. Harbasa bir 15 nəfərdir, biz sərdik yolun ortasına. Meydi də qoymurduq götürək. Yemmişdi ki, aşağı. Alt tərəfdən ev var, qranat amiyyat tutmur. Yemmişik ki, heç olmasa o evi dağırlaq. Səhərdə onlar ucaq zaftırıq eləyirlər. Səhər yeməyinə oturublar. Qranat amiyyatın 2 dənəsini atmışıq, partlamıyıq. Dünən gecədə 2-sini atmışıq, partlamıyıq, 3-cü partlamıyıq. Gündə 2-sini atmışıq, partlamıyıq, 3-cünü atmışıq, 3-cü partlamıyıq. Axı, 6 qranat amiyyatı verib bizi ümid deyilib, 12-si partlayacaqsa, elə o 2 dənə partlayanı verir, nə olar? Bizdə bilək ki, elə 12-si partlayır. Axı, bir dənə Habilin tükünə dəyinməz bütün Azərbaycan, bütün Ermənistan. Azərbaycan 4 ildə erməni qırır, bəs bunu gülləyə vermək olur.